44 azərbaycanlı qadının da sürgün olunduğu Alcır düşərgəsi. 1937-53-cü illərdə SSRİ-də çox sayda ziyalı vətən xaini damğası ilə sürgün edilir və ya güllələnir. Onların həyat yoldaşları, qızları, bacıları isə məcburi əmək adı ilə əlçatmaz ərazilərə sürgün edilirlər. Onlar xüsusi düşərgələrdə yaşamağa məcbur idilər. Ən dəhşətli düşərgələrdən biri Qazaxıstanda yerləşirdi. Akmulinski lager, Jon Izmenikov Rodina, qısaca Alcır. Yəni vətən xainlərinin qadınlarının Akmola düşərgəsi. Rəsmi məlumatlara görə bu düşərgədə günahsız yerə məhkum olunmuş 17 min qadın saxlanılır. Qeyri-rəsmi məlumatlara görə isə 1937-ci ildən başlayaraq buraya 20 mindən çox qadın sürgün edilir. Onlar burada bir müddət saxlanıldıqdan sonra Qaraqanda düşərgəsi, Sibir düşərgəsi, Temnikovsk düşərgəsi ərazilərinə göndərilirdilər. ...1938-ci ildə Alcıra taxta yük vaqonlarında uşaqlı qadınlar gətirirlər. Hazırda Stalin adlı həmin vaqonlardan biri muzeydə saxlanılır. Bəzi qadınlar soyuqdan və acılıqdan elə yoldaca ölürdü. Qadınlar qatarla Akmola stansiyasına indiki Astanaya qədər gəlir. Düşərgəyə dək qalan 30 kilometrlik yolu piyada gedirdilər. Bura sürgün edilən qadınların 90% əvvəllər fiziki əməklə məşğul olmayan, ali təhsilli qadınlar idi. Lakin burada məcburi şəkildə yeni peşələr öyrənirdilər. Onlar burada qamışdan düzəldilmiş daxmalarda yaşayırdılar. Bu qadınlar cəmiyyət üçün təhlükəli sayıldıqları üçün onlarla məktublaşmaq da qadağan idi. 1940-cı ildən sonra qadınlara ildə 2 dəfə məktub yazmaq icazəsi verildi. 3 yaşından yuxarı uşaqlar çox vaxt analarından alınırdı. Soyadı və adı dəyişdirilərək uşaq evlərinə və ya başqa şəhərlərə göndərilirdilər. Bəzi uşaqlar isə soyuqdan tələf olurdu. 44 azərbaycanlı qadın da burada əzablı sürgün həyatı yaşayır. Himnimizin sözlərinin müəllifi, şair Əhməd Cavadın həyat yoldaşı, məşhur Şükriyə mahnısının ithaf olunduğu Şükriyə xanım da uşaqları ilə Alcırda olur. AXC-nin ilk baş naziri Fətəli xan Xoyskinin qızı Tamara xanım da bu düşərgəyə sürgün olunmuşdu. General-mayor Qambay Vəzirov güllələndikdən sonra həyat yoldaşı İzzət Vəzirova Alcıra göndərilir. Sultan Məcid Əfəndiyevin həyat yoldaşı, bacarıqlı həkim Zivər xanım, yazıçı Rəşəd bəy Əfəndiyevin kiçik qızı Nəyimə Məmmədova, Ruhullah Axundovun həyat yoldaşı Frida Naumnovna, Quba Qızlar seminariyasının rəhbəri Sənubər Eyyubova, Sitarə Mehdiyeva, Şövkət Məmmədxanova və Azərbaycanın digər ziyalı qadınları. Onların yatmağa nə yorğanları, nə də döşəkləri vardı. Düşərgədəki çox qadın çətinliyə dözməyərək intihar edirdi. Məsələn, azərbaycanlı Məyruhə Əliyeva 1939-cu ildə, Dursun Mehdiyeva isə 1940-cı ildə bu düşərgədə həyatlarına son qoyublar. 1942-45-ci illərdə azərbaycanlı qadınlardan bəzilərinin həbs müddəti bitir və onlar vətənlərinə qayıdırlar. 1953-cü ildə bəraət alan qadınlardan sağ qalanların bir qismi həyatlarına Qazaxıstanda davam edirlər. Onların bəziləri Azərbaycana qayıda bilir. 2007-ci ildə həmin ərazidə memorial kompleks açılıb. Muzey ətrafında burada cəza çəkən 62 millətin nümayəndəsi olan 7 min qadının adı əks olunub.
Orada azərbaycanlı qadınların xatirəsinə həsr olunmuş lövhə də var.